Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyanın Kostrom vilayətində poligon gecə klubunda yangın olub. İqaz Rus mətbuatına istinadən xəbər verir ki, hadisə nəticəsində 15 nəfər həyatını itirib. İlkin məlumata görə yangına pirotexniki vasitələrin səbəb olduğu istisna edilmir. Faktla bağlı cinayət işi başladılıb.